Müdafiye Nazirliyinin NATO ile 2022-ci il üçün əməkdaşlıq proqramı çərçivəsində ordumuzun hərbi qulluqçuları Macaristan Respublikasında keçirilən beynəlxalq hərbi müşahidəçilər kursunda iştirak ediblər. Kurs müddətində hərbi münaqişələr zonasında beynəlxalq hərbi müşahidəçilərin fəaliyyət və davranışlarının öyrədilməsi məqsədilə mühazirələr və praktiki məşğələlər keçirilib. Beynəlxalq hərbi müşahidəçilər kursunu müvəffəqiyyətlə bitirən hərbi qulluqçulara diplomlar təqdim olunub. Qeyd edək ki, beynəlxalq kursa 15 ölkə üzrə hərbi qulluqçular cəlb olunub.